Qondarma Arsaq Yeparxiyasının rəhbəri Yepiskop Qurtanis Abramyan Tavuşda jurnalistlərlə söhbətində vurğulayıb ki, çox təəssüf ki, bu gün Tavuşda Qondarma Arsaqın düşmənə verilməsi prosesi davam edir. Yepiskop Qurtanis Abramyan qeyd edib ki, 100 il əvvəl Qondarma Arsaqın kimin əli ilə Azərbaycanın tərkibinə daxil edildiyi hamıya məlumdur. Bu, Stalinin təfəkkürü idi. Çox az vaxt keçdi və oğullarımızın qanı bahasına azad edilən Arsaq bu dəfə isə bir nəfər özümüzünkünün hesabına yenidən Azərbaycanın tərkibinə keçdi. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bu iki insanı müqayisə edəsiniz. Ancaq onlar nəhayət ki, görəcəklər ki, dünyanın bir hissəsini Allahın verdiyi Ermənistandan parlaq Arsaqı alıb sadəcə olaraq kiməsə ərmağan etmək mümkün deyil. Və eyni üslub bu gün də burada, Tavuşda davam edir. Bu təhlükələri zərərsizləşdirmək, görünən və görünməyən düşmənləri sıralarımızdan silmək üçün bütün potensialımızdan istifadə etməliyik. Əgər biz bunu gecikdirsək, gələcəkdə daha təhlükəli hadisələr meydana çıxa bilər.